Azərbaycanda viza ilə bağlı qanunvericiliyə yeni dəyişiklik edilib. Bununla bağlı Nazirlər Kabineti 2 nömrəli əlavə viza almaq üçün ərizə anketin 38-ci bəndinə əlavələr edilib. Həmin əlavəyə əsasən, Azərbaycan Respublikasında 15 gündən artıq müvəqqəti olan əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər olduğu yer üzrə qeydiyyata alınmalıdırlar. Jurnalist İsmail İslamoğlu 28-ci polis bölməsinin əməkdaşlarından şikayətçidir. Onun sözlərinə görə, yanvarın 6-sında qanunsuz olaraq 20 sutka azadlıqdan məhrum edildikdən sonra telefonunu alan polis əməkdaşları onu qaytarmaq istəmir və müxtəlif bəhanələr gətirirlər. Bu barədə jurnalist Kanal 13-ə açıqlama verib. Deməli, 6 yanvar tarixində biz aksiya təşkil edən bir qrup gəncin aksiyasını işıqlandırmaq üçün jurnalistlər olaraq, jurnalist həmkarlarımızdan bir yerdə Elmlər Akademiyası tərəfdə Bakı Apellyasiya Məhkəməsinin önündə toplaşmışdıq ki, aksiyanı işıqlandıraq. Bu vaxtı aksiya iştirakçıları ilə birlikdə bizi də həbs elədilər, jurnalistləri və gətirdik 28-ci polis bölməsinə. Oradan da bir gün saxlanıldıqdan sonra Yasamal rayon məhkəməsinə aparıldıq. Aksiya iştirakçıları, jurnalistlər, 7 nəfər, ümumilikdə 7 nəfər Yasamal rayon məhkəməsinə aparıldı. Bir qism cərmələndi, bir qism isə sutqalıq inzibati xəta olaraq həbs edildi. Onların arasında da mən vardım, mənə də 20 gün müddətində azadlıqdan məhrum edilmə cəzası verilmişdi. 20 gün Binəqədi təcridxanasında saxlanıldıqdan sonra çıxdım və çıxdıqdan sonra məndən 28-ci polis bölməsinin əməkdaşlarının aldığı 6 yanvar tarixində aldıqları telefonumu və bir neçə sənədimi tələb etdim. Sənədlərimin Binəqədi təcridxanasında olduğunu dedilər və Binəqədi təcridxanasından sənədlərimi ala bildim. Amma telefonum nə 28-ci polis bölməsində, nə də Binəqədi təcridxanasındadır. Yəni, bilinmir haradadır. Kimdən də istəyirik, kimə müraciət edirəm, deyirlər ki, burada telefon yoxdur, bizdə deyil. Dünənləri 28-ci polis bölməsində yenidən müraciət eləmişdim. Gördüm ki, telefon vermək niyyətində deyirlər, bizdə deyil, deyirlər. Və mən də 102 Daxili İşlər Nazirliyinin 102 xidmətində qaynar xəttinə məlumat verdim, mənimlə əlaqə saxlanılacaq dedilər, amma bugünkü günə qədər mənə heç kim bir məlumat verməyib. Dindar fəal Sahir Rızalı yenidən həyəcan təbliğ çalıb. O, bu barədə ictimaiyyətə məktub ünvanlayıb. Bu barədə onun ailəsi məlumat verib. Sahil Rızalı təzyiqlərə etiraz olaraq aclıq aksiyasından başlayacağı barədə xəbərdarlıq edib. Stat. Mən vərəm xəstəliyi ilə əlaqədar olaraq 6 ay müalicə almışam. Sağalmağıma baxmayaraq, ciyərimdəki xəstəlik hələ də qalmaqdadır. Bundan əlavə, yeni xəstəliyin mənə geri qayıtması çox asandır. Mənim ac qalmağım və ya soyuq havada saxlanılmağım bu xəstəliyin yenidən baş qaldırmasına səbəb olacaq. 3 ildən artıqdır ki, heç bir əsas olmadan bizi şərləyib həbs ediblər. Maddi və mənəvi işgəncələr bu 3 il ərzində bizdən uzaq olmadı. Statın sonu. Xətai rayon icra hakimiyyətinin sabiq icra başçısı Razim Məmmədovun qardaşı işdən azad olunub. Sabiq icra başçısının Vergilər Nazirliyinin 3 saylı ərazi vergilər idarəsinin kiçik sahibkarlıqla iş şöbəsinin rəhbəri işləyən qardaşı Mübariz Məmmədov işdən çıxarılıb. Xatırladaq ki, Razim Məmmədov ötən ilin dekabrın 13-də Xətai icra hakimiyyətinin başçısı vəzifəsindən azad olunub.